Nəzarət Mərkəzi Beyin. Beyin bədənimizin mərkəzi idarə etmə vahididir. Hisslərinizə, düşünməyinizə, öyrənməyinizə, xatırlamağınıza, hərəkətlərinizə və danışığınıza nəzarət edir. Hətta xəbəriniz olmadan bir çox şeyə də nəzarət edir. Məsələn, ürəyinizin döyünməsinə, yediyiniz qidaların həzm edilməsinə və hətta yaşadığınız stresə belə beyin nəzarət edir. Beynimizdə heç bir mərkəzi əmir mexanizmi yoxdur. Lakin beynimizi bədənimizin əmir mərkəzi adlandıra bilərik. Beyin bədənimizə 100% hakimdir. Bütün bədəni idarə edir. Verdiyi əmrlərin böyük əksəriyyəti öz funksiyaları ilə əlaqədar deyil. Pankreasa, ağciyərə, əzələlərə əmr verir. Bədəndəki hər orqan hərəkət üçün beyindən gələcək əmrə ehtiyac duyur. Beyindən gələn milyardlarla əmr hər an, hər saniyə bədənin fərqli nöqtələrinə çatır. Bu ünsiyyət iki tərəflidir. Beyindən əmr göndərildiyi kimi, bütün orqanlardan da beyinə davamlı siqnallar ötürülür. Barmaqlarımızın ucundan daxili orqanlarımıza, bədənimizi örtən dəridən hiss orqanlarımıza qədər, bədənimizin hər kvadrat millimetri beynimizi məlumat bombardımanına tutur. Beynimizdəki 86 milyard sinir hüceyrəsi heç bir əmir mərkəzi olmadan bu məlumatları qiymətləndirir və salisələr içində lazımi reaksiyalar verir. Hər bir hüceyrə öz vəzifəsini bilir və ona uyğun hərəkət edir. Əlbəttə ki, belə əhatəli bir şəbəkəni kiçik bir yerə sığdırmaq, onun kvadrilyonlarla əlaqə yaratmasını təmin etmək və buna salisələr ərzində nail olmaq qeyri-mümkündür. Dünyadakı bütün insanların sahib olduğu bu möhtəşəm sistemi yoxdan yaratmaq üçün insanın edə biləcəyi bir şey yoxdur. Beyin insanların bu həqiqəti görə bilməsi üçün çox əhatəli və detallı olaraq yaradılmış bir möcüzədir. İnsanlara bəxş edilən bu qiymətli hədiyyənin sahibi, hər cür neyməti qarşılıqsız bağışlayan Uca Allahdır. Üstün yaradılış möcüzəsi olan beynin varlığı Uca Rəbbimizin böyüklüyünü və qüdrətini bir daha nümayiş etdirir. Qovulmuş şeytandan Allaha sığınıram. Həqiqətən biz insanı palçıq cövhərindən yaratdıq. Sonra nütfə halında möhkəm yerdə yerləşdirdik. Sonra nütfədən laxtalanmış qan yaratdıq. Sonra o qandan bir parça ət yaratdıq. Sonra o bir parça ətdən sümüklər yaratdıq. Sonra da sümükləri ət ilə örtdük. Sonra da onu başqa bir məxluq olaraq xalq etdik. Yaradanların ən gözəli olan Allah nə qədər ucadır.